Salam dəyərli izləyicilərimiz, xoş gördüm sizləri. Masazır qəsəbəsində marşrut yoluna yaxın 15-20 metr məsafədə qəşəng bir şəxsi evimizi sizə təqdim edirik. Evimiz Masazır qəsəbəsində yerləşir, bir daha xatırladım. 2 sot 12 kvadrat torpaq sahəsi var. Evində torpağında çıxarışı kupçası var. İpoteka şərtlərinə uyğun vəziyyətdədir. İdeal evdir, şəxsi tikili, bünövrəsi, başının payası kəməri, evdə görürsünüz raşotkalarla, dəmir barmaqlarla örtülüb pəncərələri, seyf qapı, darvazası, həyətinə rahat 3 maşın daxil olur. Burada da qəşəng bir palma ağacı var burada, yaşıllıq üçün yerlərimiz var. Evimiz paket kupça, 90 kvadrat yaşayış sahəsi var, ipoteka şərtlərinə tam uyğun vəziyyətdədir. Fərdi yaşayış, yaşayış evlərinin, məntəqələrinin torpaqları kateqoriyalı çıxarışı mövcuddur. Əsl qanuni çıxarış. Həyəti geniş, mehtaqla döşənilib, mərkəzi kanalizasiya sistemi var, qazı, suyu, işığı, interneti, telefonu, hər bir kommunal xətti mövcuddur. Arxasından yanına da keçib hərəkət etmək mövcuddur. Evdə qoşa daşla inşa olunub. Bax, arxasında da yeri var, böyük kəməri var, bünövrəsi var, arxa pəncərələr belə dəmir barmaqla əhatə olunub. Ehtiyat su çəni var, istifadə olunmur. Burada evin arxa yan hissələridir. Ev buradan görünür, qoşa daş. Zirzəmisi var 1 metr hündürlüyündə. Artıq əşyaları yığa bilərsiniz. Su sayğacını görürsünüz. Qanuni çıxarış. 212 kvadrat. 2 sot 12 kvadrat torpaq sahəsi var. 90 kvadratda evin daxili sahəsi kupçada əks olunmuş sahəsi var. Paket kupça, şəxsi ev, 3 otaq böyük, 3 otağa malik ev. Burada həyətin, bax burada görürsünüz ağlayla üzlənmiş sürahi ağlay. Bax, belə həyəti var. Evin içinə daxil olub. Gözəl təmirli ev. Evin içinə daxil oldu. Qəşəng təmirli. 2 böyük yataq otağı, böyük salon, mətbəx. Bax bu cür gözəl. 2,20 enində, 8 metr uzunluğunda foyesi var. Qəşəng ideal təmirdir. Hal-hazırda yaşayış var burada. Bax bu salon hissəmiz. Evdən götürüləcək divan, elektronika çıxacaq, hörmətli izləyicilərimiz. İsti hissəmiz kombi. Yenə xatırladım, evdən sadəcə bir ədəd divan və elektronik əşyalar çıxacaq. Qalan mebellər, lazım olan əşyalar qalacaq. Salonumuz böyükdür, hardasa 22-23 kvadrat. Qapılarımız şəbəkə qapı, qəşəng. Burada mətbəximiz yerləşir. Böyük 14 kvadrat mətbəxin eni uzun var, mətbəx mebeli də var. Kombi xətti də hal-hazırda işləyir. Digər otaqlara keçid edək. Burada da 2 ədəd yataq otağı. Bax bu otağımız hardasa 4,5-ın 4,5, hardasa 20 kvadratdan çox sahəsi mövcuddur. Hal-hazırda evimizdə kirayə yaşayır. Uzun müddətlidir. Bu bir yataq otağımız. Bu isə digər bir yataq otağımız. Burada 18 kvadrat sahəsi var. Ev qoşa daşla inşa olunub. Bax görürsünüz nəf divarlardan 4 dövrəmə qoşa daş. Şəxsi ev, möhkəm bax, döşəməsi belə möhkəm. Burada isə evin sanitar qovşağı yerləşir. Burada duş kabini də var. Kim istəsə dəyişikliyi də eləyə bilər. Hamam, mətbəx və evin isidilməsi kombi ilə həyata keçir. Bir daha xatırladım, Masazır qəsəbəsi qəşəng bir yerdə, mərkəzdə 2 sot 12 kvadrat torpaq sahəsi var. Kupçada əks olunmuş və 90 kvadrat kupçada əks olunmuş daxili yaşayış sahəsi mövcuddur. Qiymət 84 min manata deyilir. Real müştəri olsa cüzi endirim olunacaq. Diqqətinizə və izlədiyiniz üçün təşəkkür edirəm.